Sizə Cəllabadın, Cəllabadı ürəyə qədər sevən, hər kəsi tanıdığı, bütün Cəllabadların tanıdığı, həm yerliniz, Respublikanın xalq artisti Sabir Əliyev çıxış edəcək. Alqışlarınızla. Hello! Ne vakta kaldı. Kulakta kaldı, ay güzel kulakta kaldı. Hamı kendi
vaxta qaldı, ay gözəl nə vaxta qaldı ya. Havca ömür verib yara qovuşduyu, bəs bizim toyumuz nə vaxta qaldı, ay gözəl nə vaxta qaldı. Çox sağ olun, çox sağ olun, çoxdan da çox sağ olun.